Gəldim, bayaq Səlimlə getdik. Qəşəng-qəşəng Temu sifarişimizi götürdük. Düzdür, mən həmişə çalışıram standart eləyim, amma belə görürsünüz, sifarişi verən anda kuryerin özü gətirməsi yerinə, standartın yerinə götürürəm. Orada самовывоз var da, özün aparmağı seçirəm. Yaxşı ki, biraz aşağıdadır, elə bilim, 1 kilometr falan aşağıdadır. Bizdən gedib oradan götürürük. Burada bu açılsa, mən dünyanın xoşbəxti olacağam. Bir dənə bijuteriya olmalıdır. Mən Temu bijuteriyalarını sevirəm əslində. Biri üzükdür. Bu tipdə əslində üzüyüm var. Gümüşsünü almışdım. İndi qızılısını almışam. Açım. Klokları normal aça bilmirəm amma belə bir üzükdür. Sizə göstərmişdim. Gümüşsü vardı məndə. Qızılısını da aldım. İnşallah ki 18, əlimə olar 8 nömrə. Çox qəşəngdir. Mən bu tipdə xoşlayıram. Belə mnogosloynudur, qat-qatdır, belə. Вроде bu o gümüşü olan yaxşı çıxıb. İnşallah da ki bu da qəşəng çıxar və digəri sırğadır. Sırğanı da gəlin açaq. İndi qulağımda qızıl sırğalar var. Elə bərkdir ki, maşallahı var da. Bunları yayda taxaram onsuz da. Biz bunun arxaları var, ay başa dönüm. Buyur. Firuzə gətirin ki, sırğanı qoyublar, arxasını qoymayıblar. Çox gözəl nardır. Fokusdansa. Amma bunun burasında ya silikon. Hə, bunların arxasında ya silikon olmalıdır, ya nəsə olmalıdır ki, fokusdansa belə narda onu qoymayıblar nəyəcəbsə. Eybi yoxdur, silikon ya digər sırğanın arxa tərəfini çıxarıb salaram. Belə incə nar sırğalardır. Valla sırğalarından bir iki dənə desən almışam, amma hələ istifadə eləməmişəm. Çox gözəldir və çox bəyəndim.